Sənsiz payız gəlib mənim ömrümə. İndi fəsillərin dadı qalmayıb. Bilmirəm əlini necə buraxdım. Deyəsən bu eşqin odu qalmayıb. Dayansın ürəyim, qoy döyünməsin. Ayrılıq səbəbi yəqin ürəkdir. Daş olsun, sənin tək sevə bilmədi. Axı belə ürək nəyə gərəkdir? İndi yara olub həsrətin yeri. Onu əllərinlə bağlayarsanmı? Görən gözlərimi baxışlarında ömrün sonuna dək saxlayarsam, nəm çəkən köz kimi çətin alışar, gözümün odundan necə od verim, iki qəlb küsdüsə çətin barışar, belə məhəbbətə necə ad verim? Dayansın ürəyim, dayansın artıq, daha əvvəlki tək sevə bilmirəm. Bağışla əzizim, bağışla məni. Sənə xoşbəxtliyi verə bilmirəm.